10 noyabr üç tərəfli bəyanatının 4-cü bəndinə əsasən Qarabağdakı erməni qüvvələri yerləşdiyi Azərbaycan ərazilərini tərk etməlidir. Çünki bölgəyə Rusiya sülh məramlıları yerləşdirilən kimi separatçılar Qarabağdan geri çəkilməli idi. Amma 2 ildir bəyanatın bu bəndi icra olunmur. Elə Azərbaycanın baş qərargah rəisi Rusiya Müdafiə Nazirinin müavini ilə bu məsələni müzakirə edib. Bəs erməni silahlılarının Qarabağdan çıxarılması ilə bağlı Azərbaycanın tələbinə əməl edilməsə nə baş verə bilər? Hesab edirəm ki, bu istiqamətdə ciddi əməli addımların atılması vaxtı gəlib çatıb. Xüsusilə sülməramlı qüvvələrin nəzarəti altında olan ərazilərdə silahlı qüvvələrin Azərbaycana qarşı, Azərbaycan dövlətinə qarşı, Azərbaycan dövlətinin ayrı-ayrı strukturlarına qarşı, vətəndaşlara, mülki şəxslərə qarşı təxribatlar törətməsi Rusiya dövlətinin üzərinə götürdüyü öhdəlikləri həm 10 noyabr, həm 11 yanvar, həm də 26 noyabr bəyanatları ilə üzərinə götürdükləri öhdəliklərə əməl etməməyi, eyni zamanda sülməramlı missiyanın öhdəsindən gələ bilmədiklərini göstərir. Məlumdur ki, Azərbaycan dəfələrlə Rusiyadan rəsmi şəkildə tələb edib ki, qanunsuz silahlı qüvvələrin bölgədə yerləşdirilməsi hallarına son qoyulsun. Təəssüf ki, nə Ermənistan, nə də Azərbaycan ərazilərində müvəqqəti yerləşdirilən Rusiya sülməramlıları 10 noyabr razılaşmasının bəndlərinə tam əməl etmir. Bu isə həm hüquqi, həm də hərbi baxımdan məsuliyyət yaradır. 10 noyabr bəyanatının 4-cü bəndinin hələ də icra olunmaması, bununla bağlı müxtəlif danışıqlarda qrafikin təqdim olunacağı təklifinin hələ də yerinə yetirilməməsi və bütün bunlar üçün, yəni antiterror əməliyyatlarının icrası üçün münbit şəraitin də yaranması onu göstərir ki, Azərbaycan bu prosesi öz öhdəliyinə götürərək yaxın zamanda öz hərbi gücə hesabına suverenliyini tam olaraq təmin edəcək. Təbii ki, 10 noyabr razılaşmasındakı bəndlər tam yerinə yetirilməlidir. Qazaxın və Naxçıvanın kəndləri geri qaytarılmalı, erməni silahlıları Qarabağdan çıxmalıdır. Tərəflər bir-birinin ərazi bütövlüyünü tanımalıdır. Hazırda bu proseslər baş tutmadığı üçün sülh müqaviləsinin imzalanması da yubanır.